Selamun aleyküm Rafael Müəllim. Aleyküm Necəsiniz? selam Nə kardeşim, necə tərsiz? sen, ne var ne yok? Şükür elhamdülillah. Kefin Allah təhəllü. Müşşi. Səhər aradı inşallah səfər öz. Sen inşallah Allah'ın köməkliyinə cənub zonasındayıq, Lənkərandayıq, Masallı, Astara. Behruz şirkətinin məhsulları sabahdan elə burada təqdim edəcək. Bizim orada bəzi müştərilərimiz var. Demişlər ki, bizə biz ora gələndə cənub zonasında bizə xəbər eləyirsiniz. Biz də Allah'ın köməkliyinə sabahdan bir gün cənub zonasındayıq. 4-cü, 5-ci gün. Buyurun bax, bir də bu kitablar haqqında bəzi müştərilər nə deyir? Kitablarda qardaş, bax bir dənə soruşuram, yenə deyirəm sizə. Düzdür, elə bir məlumatı olanlar da var, olmayanlar da var. Bunlar metri ilə satılır, yəni iki tərəfli metri ilə satılır. Kvadratın deyil, kvadrat olanlar, ya bunlar hansı razmerdi qiymətinə görə. Ağ penoplas, bir də preslənmiş penoplaslar. Gözü, bu da düşəcək deyir. Bax, bu da məsəl üçün, bax, deyir, bax, bununla bunun qiyməti, bax, qardaş. Bunun ölçüsünə bax, bunun ölçüsünə bax, bir zəhmət olmasa, gördüm, çək, rahat çək. Hı-hı. 7 manat. Dur buraya yerinde. 950. Ayağı sürüş geldi buna göre. Ha kardeş. 900 bak. Hani 900, 900 lan olsun. Bak kardeş bak bunlar farklı farklı da bu adi sade kitabdır. Bu yok, canın 4 değil, değil. Bu da 3 değil. Yani bunlar farklı farklı kıymetlerdir. O kıymetler de değişir kardeş. Hı-hı. Niye göre? Ölçüsüne göre. Ölçüsüne göre. Sabah ardıyam. Cənubda. Cənub zonasında. Sağ olun var olun. Cənuba salamlar. Levencimi de getirdi ya. Allah haqqı. Allah haqqı.